Əziz izləyicilərimiz, bu gün biz sizinlə keçən il keçirilən və uğursuz olan parlament seçkilərini danışacağıq. Məsələni müzakirə etmək üçün studiyamızın qonağı siyasi ekspert, ictimai fəal Akif Qurbanovdur. Xoş gəlmisiniz Akif bəy studiyamıza. Xoş gördük, təşəkkür edəndə. Niyə sizi seçdik studiyaya çağırmaq üçün? Siz eyni zamanda seçkiləri monitorinqlə də məşğul olursunuz. Yəni sizin təşkilatınız Bir neçə sual sorğu hazırlamışam, ikincini soracağam dərhal. Bu 1 illik məclisə parlament deyə bilərikmi? Parlamentin performansını və deputatların performansını necə qiymətləndirə bilərsiniz? Mən əslində deputat deyə bilməyəcəm onlara, çünki onlar seçilmiş şəxslər deyil, əsaslılar olsun bunu, deməlik. Onların performansını necə qiymətləndirirsiniz? Yəni açıq deyim, buna professional yanaşma tələb etsə, mən ona qiymət verməyim o qədər də yerinə düşməz o baxımdan ki, gərək parlamentin fəaliyyətini konkret monitorinq edək və ə, nə qədər qanun qəbul olub, nə kimi dəyişikliklər olub, hansı qərarlar ə, ə, verilib və burada hansı, hansı deputatlar təkliflər verilib, nə kimi qanunverdicilik təşəbbüsü ilə parlamentin üzvləri özləri çıxış edib, yoxsa yalnız prezident administrasiyasından gələn qanunları ratifikasiyona məşğul olublar. Yəni bunların detalları ilə danışmaq və professional rأي vermək üçün gərək buna dair bir araşdırma aparsın. Sözün açığı belə bir araşdırma aparmadığıma görə ə, bunu bir ə, rəsmi bir və yaxud da ki bir professional qiymət verməyim çətin olacaq. Amma cəmiyyətdə yansıyən məlumatlar, ictimai fəal olaraq, yəni ictimaiyyətdən prosesləri izləyən şəxs Aha. olaraq ə, ümumi rəyimi bölüşsəm, rəyimi, yəni şəxsi rəyimi bölüşsəm, ə, təbii ki, yəni parlament əvvəlki parlamentdən fərqlənən xüsusi bir Parlamentdən seçilməyib. E, yəni həm yaxşı mənada, həm də neqativ mənada. Yəni neqativ mənada o mənada ki, kimsə bu seçkilərin nəticələrindən sonra, yəni son seçkilərin nəticələrindən sonra parlamentdən belə bir xüsusi gözləntisi yox idi. O cümlədən də mənim, e, yəni söhbət Azərbaycan siyasətinin gerçəkliklərini e, duyan, hiss edən və onu yaşayan insanlardan gedir. Bəlkə başqa şəxslər də ola bilər də hətta bir yeni şəxslərdən, yeni simalardan gözləntisə. Amma bax keçən il 2 əsas məsələ oldu. Pandemiya, bir də müharibə. Ən azından bax bu 2 məsələdə bir deputat hərəkətliliyi gördünüzmü? Yox, ya, ümumiyyətlə yanaş bizim yanaşmada parlamentə yönəldik, beləlikdə, parlament hakimiyyət qolunun bir tərəfi sayılmalıdır, real gerçək hakimət bölgüsündə. Belə bir gerçək hakimət bölgüsü konstitusion olaraq özündə problemi var. İkincisi, real siyasi praktikadan götürsək, Yəni hakimiyyət çoxluğunuz, yəni siyasətə rəhbərlik edən, onu monopoliyada saxlayan mövcud olan hakimiyyətin parlamentdən belə bir gözdənçisi və belə bir tələbi yoxdur. Belə bir tələb olmadığına görə də parlament siyasi mübarizə, siyasi müzakirə məkanı deyil və parlament həm də tərkib ehtibarı ilə bu siyasi mübarizə və siyasi məkanı yaratma baxımından mümkünsüz niy deyilirsiniz. Yəni icra hakimiyyətindirsiniz parlamentə qarşı belə bir gözləntisi və tələbi də yoxdur. Yəni birinci növbədə belə deyək ki, seçim yoxdur. Yəni parlament xalqın iradəsi əsasında formalaşmayıb ki, xalq müxtəlif təmsilçilər orada öz əksini tapsın və bu əksini tapmada həm də real siyasi mübarizədə ə, mümkün olsun. İkincisi, ə, yəni mövcud olan parlamentin təkcə siyasi spektrinə görə yox həm də ə, seçilən şəxslərin təmsilçiliyinə görə burada ə, ciddi problem var. Biri var, məsəl üçün nə hakim arda? çoxluq, məsəl üçün də götürək ki, tutaq ki, Rusiya parlamentində, Rusiya parlamentində nə qədər də mərkəzləşmiş qaydada bir idarəetmə olsa da, nə qədər də tutaq ki, seçkilər dədir Azərbaycandan böyük mənada fərqlənməsə də, amma Rusiyada bir siyasi müzakirə məkanı var. Yəni tutaq ki, Rusiyada bir fraksiyacılıq forması formatı var. Yəni təkcə yə vahid Rusiya partiyası deyil. Digər partiyalarda bir fraksiyası var və bir təmsilçiliyi var. Nə qədər də hakim monopoliyanın təsiri altında olsa da Rusiya siyasəti. Amma bir siyasi diskussiya var. Bizim mövcud olan parlamentdə ümumiyyətlə siyasi diskussiya belə deyək mümkünsüzdür. O baxımdan Amma, keç hakim partiyanın özünün belə fraksiyası yoxdur. Həmin partiyanın ben, bir siyasi nənəsi da, yoxdur yanaşma. Bu məsələyə diqqəti çəkmək istəyirəm. Zaten hakimiyyət parlamentdə buraxdığı insanlar hər halda etibar edə bildiyi insanlardır. Yox, Rusiyada da buraxdığı insanlar etibar etdiklərinin yoxdur. Yəni, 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 yəni səmadəqətinə şübhə duymur da o adama parlamentə keçməsinə imkan verir. Yəni bu adamlar müxalif yönlü değillər, hökuməti dəyişmək niyyətləri yoxdur, belə baxanda. Bəs niyə belə olan halda belə onlara müəyyən vəzifələr ötrülmür? Yəni müəyyən ictimai problemləri həll olalasınlar. Bir misal deyəcəm bu da Hı. demək istəyirəm bunu. Eee, məsələn Sumqayıtdan seçilən Hücran Hüseynov. Hıh. -hı yaşlı bir şəxsdir. Məncə o yaşda o şəxsləri daha əvvəl deputat olmayan birlərini üstəlik uşaq, ailə və qadın komitəsində göstərdiyi performans da göz qabağında alaraq deputat olaraq ora gətirmək düzgün deyil. Və məsələ məlum olur ki, əslində bu heç Sumqayıtda şəhid ailələrini qəzinə ziyarət etdirmir. Məsələn, belə bax, bir xəstəsiz bir məqamda. Anlayıram Fərad bəy, yəni belədəkdə onun ə, mənə, mənə görə yəni o yanaşmanı qəbul etmirəm o baxımdan ki, Onun yaşının aktivliyinə təsiri baxımından xüsusi önəmi yoxdur. Yəni hicranla, hər halda hicran performansına təsir etmir. Əgər siz söhbət İctira xanımından danışırsınızsa, yəni axıl yaşında deyil də, yəni aktivlik aktivlik onun yaşına bağlı deyil. Və yax da ki, dediyiniz kimi deputat təbii ki, yəni öz seçicisinə təkcə yəni həm həssas qrupları, sizin bildirdiyiniz kimi, yəni müharibədən zərər görmüş şəxslərlə bağlı xüsusi diqqət almalıdır, amma bununla yanaşı deputatın əsas funksiyası o deyil. Deputatın funksiyası həm də beləlikdə siyasi prosesdə, parlamentdə siyasi prosesdə iştirak etməkdir. İstər qanunverici təşəbbüsü baxımından, istər müxtəlif ictimai-siyasi problemlərin qabardılması və onun həlli yollarını tapma nöqteyi-nəzərdən və hakimiyyətin digər qolu kimi ə, icra qətnaməsinin üzərində nəzarət funksiyasını həyata keçirmək üçün. Yəni nəzarəti qoyuramdı kənara. Yəni, yəni lazım deyil. Aha. Yəni baxın, bir iş görsünlər. Yox, bari. demək siz də iş görmək üçün baxın, iş görmək üçün əvvəlcə olaraq bir, bir səlahiyyət verilməlidir. Yəni Var söhbət salahətdə. söhbət qanuni səlahiyyətdən getmir. Baxın, müharibəni e, kim aparırdı Azərbaycan da? Hökumət. Hökumət aparırdı, amma əsas Müdafiə Nazirliyi də, yəni burada yəni. baş rəhəbli icra hakimətinin mərkəzi qolu, baş rəhəbli yəni, Müdafiə Nazirliyi. Yəni, Ali Başkomandan nəzarətində Müdafiə Nazirliyi aparırdı. Siz Müdafiə Nazirliyin müharibə dövründə və müharibədən sonra da hər hansı bir ictimai reaksiya olaraq prosesdə bir iştirakını gördünüzmü? İndi müharibə Müdafiə Nazirliyi birsə qapalı qurumdur. On mən başa düşürəm. Yox, müharibə qara bilər. Məsəl üçün Ermənistanın da Müdafiə Nazirliyi var idi və Ermənistan Müdafiə Nazirliyi bütün məsələlərdə Müdafiə Nazirliyi baş verən hadisələrlə bağlı cavab verir. Düzdür, bizdə də müəyyən bir təmsilçisi var idi ama Azərbaycan hakimiyyətini idarə et etmək yanaşması ə, o müharibədə uğurları kümmənsə bölüşmək istəmirdi. Yəni xüsusən İlham Əliyev. Bütün nəticələri İlham Əliyev açıqlayırdı. Və çünki dividendlər var idi, amma problemlərə dair İlham Əliyev münasibət bildirirdi mi? Yox. Çünki o artıq neqativlərdi. O problemlərin yükü Zakir Həsənovun üzərində olmalı idi. İlham Əliyevin yox. E, və yaxud da ki, e, yəni istəfaya mı getdi? Xarici məğlundur. Yəni vəzifə səlahiyyətlərinə sonmu verildi? E, konkret e, başqaraqah rəisi Nəzməddin Sadıxov Hara yoxa çıxdı sonra, müharibənin qızğın dövründə. Hə, bunun yoxdaraq. hesabatını kim verdi? Nəzməddin Sadıxov 93-cü ildən Azərbaycan hökumətinin belə deyək də dövründə, yəni 93-cü ildən bu yana mövcud hökumətin dövrünü nəzərdə tuturam. Silahlı qüvvələrin baş qərargah rəisi olub. 2003-cü ildən də konkret İlham Əliyevin ali başqamandanlıq etdiyi ordunun əsas büdcəsini icra edən şəxslərdən biri olub. Sə, niyə o istəfaya göndərildi, deyilmi? Bil bilmirik, hara getdi o? Onun hesabatını verdimi? Akbər, eyni yanaşmanı qorxmaz Hüseynov haqqında deyə bilərsən. Yox, biz kan müharibə dediniz, müharibədən deyirəm. Ha. Yəni konkret Həcməddin Sadıqov. Yəni ona getmədə biz dipudur, biz Milli Məclisdən danışırıq. Etiraz eləmirsiniz? Yox, təbii ki biz ha. Milli Məclisdən danışırıq və mövzəyə qayıdıraq. Sadəcə demək istədiyim nədir? Yəni nümunə göstərdiyimiz rəqiblərdən ki, İlham Əliyev heç bir halda, äh, bələdiyyədə bu aktivliyi, bu dividendləri heç bir halda bölüşmək istəmir və parlamentin də qanununa belə bir səlahiyyəti olsa da faktiki olaraq belə bir səlahiyyəti yoxdur. Yadımızdan çıxartmamışıq ki, Zahid Oruca keçmiş parlamentin spiker deyir ki, bura sənin üçün müzakirə yeri deyil. Oqta yasadır. Sizin sözünüzdən belə çıxır ki, deputatlara tapşırıq gəlib ki, siz məsəl əhalinin sosial problemlə məşğul olmayın. Mən belə olduğunu düşünmürəm. Mən hesab etmirəm ki, deputatlara tapşırıq gəlib ki, Sadət Əliyev problem məşğul olmayın. Deputatların idarəetmə sistemində seç seçim olanda, seçimdən qabaq qəbul edir icra hakimətinin təmsilçisi, konkret prezidentin adına danışan təmsilçi ki, səni misal üçün sadə dildə ifadə edeyim də ki, bu hər şeyi bunu çox da uzatmağa ehtiyac yoxdur. Yəni bizim seçim seçimi bir nəfər müəyyənləşdirir. Ola bilər onu bir nəfərin qərar verən və qərar verməsi üçün siyahını yəni, bir şey neçə vardır. nəfər müəyyənləşdirə bilər. Aha. Bax, bir neçə nəfər, o siyahını müəyyənləşdirə bilər. Bir neçə nəfər o siyahı üçün təklif verə bilər. Amma sonda 125 nəfərin kim olmasını yalnız bir nəfər müəyyənləşdirir. Bu heç kiməsə də siz deyil. Və bu da yalnız ə, yəni ölkənin ə, rəhbəri ilə İlham Əliyevdir. Bu təzə bir şey deyil. Ə, və Stalinin ə, ifadə etdiyi sözü İlham Əliyev və ondan əvvəlki dövrdə də ə onun beləlikdə xələf olmuş şəxs ə, dəfələrlə bunu ə, tətbiq edib. Yəni demək istədiyim nədir? Bu seçim bunun üzərinə qurulursa, orada da yalnız bir cəhd var. Dövlət sirli maraqları, bəli, sizi parlamentdə görmək istəyir. O seçilən şəxsdən sonra dövlətçilik maraq maraqları, biz bunu Gülər Əhmədovanın video ə, yəni məlum oğlu çəkiliş Gül Əhmədov üzərində olan Abunun rektoru ilə onlayn çəkilişdə də biz onu aydın gördük ki, çox aydın dilli ifadə elədi ki, çünki Gülər xanım təcrübəli parlament parlamentarı idi və orada proqsedə. O orada, <laughs> yəni ən azından parlament təcrübəsi <laughs> xeyli var idi və orada proqsedə necə lider rolundan yaxşı bilirdi və o şəxsi danışmada belə aydın ifadə edirdi ki, hərdə onun xəbəri yoxdur çəkilişdən. Amma şəxsi təcrübəni ifadə edirə çox aydın bildirirdi ki, yəni elə bilmək ki, sən seçildin, getdin parlamentə, orada elə Ağzına gələni etməlisən və ya necə düşündüsə o formada etməlisən. Ondan sonraki periodlarda da hansı addımları uh -huh. necə etmək lazımdırsa, onları sən dəqiqləşdirməlisən. Yox, mən yenə də öz fikrimdə qalıram ki, hər halda siyasətçilər, deputatlar ən azından əhalinin sosial problemlə məşğul olmaq qadağan olmadığını düşünürəm, amma bəlkə bu belə deyil. E, sadəcə fikirləşirəm ki, onlarda biraz biganəlik var, xalqın sosial problemlərinə biraz da qabiliyyətsizlik var, ümumiyyətlə bu işi bacarmırlar. Mən başqa bir suala keçəcəm, o da belədir ki, Yəni sizdə 125 nəfərin 125-i dəmi qabiliyyətsizdir və ya bacarır. Sizə aralarında bir nəfəri tanıyıram məsələn, konkret o sanki məşğul olur. Niyə amma bir nəfər də, yəni baxın, necə şey olur ki, niyə bir nəfər? Amma gedib yerində yoxlamamışam həqiqətən. Amma oradan bundan xəbər alaram ki, məşğul olur, var aralarında belələr, amma çox nadirdir belə. İstisnalar qaydanı pozur. Soğumuz da belədir ki, mövcud vəziyyətdə hələ o vəd edilən ədaləti seçkilərdən sonra ki, biz göbzüm gördüyümüz o qanunsuzluq dərəcəsindən sonra Xalq təbii ki, seçkiyə inamlıdır və inamı daha da yıxıldı, daha da qırıldı. Amma bir tərəfdən xalq seçkiyə aparmaq lazımdır. Yəni mövcud vəziyyətdə necə bir çıxış yolu görə bilərsiniz? Burada bir bir məsələni xüsusilə qeyd etmək istəyirəm ki, Fərat bəy, bax əvvəlki hissəni davam etdirərək sualınıza da gələcəm. Burada vacib olan məsələ odur ki, ona görə yox ki, deputat proyektdə veldsizdir və ya da ki, onun üstündə deputatı seçməyib hakim seçici hökumət seçib və o da ə, məsləhət ona göstəriş gəlmədiyi halda gedib seçicilərin problemlərlə məşğul olmur. Yəni təkcə bu faktor deyil. Həm də o faktordur ki, Razı deputat, deyim, deputat bilir ki bu problemin kaynağı nədir. Deputat biz seçicini qəbul edəndə o problemə reaksiya verməlidir. Deputat çox aydan bilir ki, bu problemin kaynağı təkcə icra strukturundan keçir. Deputat icra strukturundan keçən problemin həllində uzaq başı bir dəfə xahiş edə bilər. Amma bütün siz, yəni Bisi burada dairədə də belədir. Bir seçicinin problemi məşq deputat həll etdisə, digər seçiciyə bu yayılır. İkinci seçicinin problemini həll etməlidir, üçüncü seçicinin problemini həll etməlidir. Bu da gəlir bir sistematik bir problemin üzüzə gəlir deyə deputat. Belə oldu olduğu təqdirdə deputat icra hakiməti ilə belə deyək də qarşı-qarşıya durmalıdır. Axı icra hakiməti də icra, yəni mərkəzi hakimətin təmsilçisidir. Və nəticə itibarla deputat mövcud siyasətin qarşısında durmalı olur bu vəziyyətdə. Bunun həllinə nail olmaq üçün. Hə, kimsə aktivdir, fərdi qaydada problemləri çözə bilər, kimnəsə xahiş edə bilər, cibindən vəsait ödəyərək nə isə çözə bilər. Bu qalıb o deputatın səxavətinə, nə bilmən, vicdanı hissisinə və ya insanların probleminə biçana qalmaması. Amma sistem qarşısında deputat fərdi qaydada çözə bilməz, çünki o problemlərin kökü gedir icra hakimətinə, mərkəzi icra hakimətinə bağlanır. Bu da gəlir siyasi nəticələrə çıxır və diplomat o problemdən üzüzə qalmamaq üçün bu fəaliyyətdə bulunmur. Kimsə şəxsi mənada humanitar hansısa bir yardımı olunur, kimin imkanı var və dediyim kimi bir vicdanisisi qabarıxdır. Kimin də yoxdursa bunlardan məhrumdursa, bunlar ona məşğul olmur. Problem çünki budur. İndi bu gələcək sizin sualınıza ki, seçkilərin bax bu cür problemlərin çıxış yolu nədir? Yəni çıxış yolondadı ki, biz çox qabartmamalıyıq. Yəni ki, belə deyim də, çox əsaslar gətirməyə, burada fəlsəfə açmağa ehtiyac yoxdur. Yəni ölkənin problemi, həm də xalqın problemidir. Mövcud iqtidarın vəziyyəti nədirsə, bu həm də xalqın problemidir. Amma eyni zamanda seçici seçkiyə inanmayıb gəlmirsə, bu təkcə xalqın problemi deyil. Siyasət deyə iddia edən şəxslərin həm də problem. Amma müxalifətin burada bir günahın nə dərəcədə, nəyi görürsünüz? Yəni müxalifətin günahı deyirlər beləlikdə, günah təksir, keçisi axtarma, baxın, günah Aha. keçisi burda axtarmaq deyil əsas məsələ. Günah keçisi axtarmaq və kiminsə üzərinə günah qoymaq, Aha. qoymaq beləlikdə bizə yalnız təsəlli verir, çıxış yolu müəyyənləşdirmir. Təbii ki, müxalifət əgər biz siyasətə iddia eləyirsə, siyasi proseslərin ən uyğun yolu da seçki vasitəsi ilə, yəni ümumi iradəni iştirak etdiyi bir proses vasitəsi ilə Nəticənin dəyişməyə yönəlikdirsə, yəni yolu bura, sivilizasiyanın yolu bundan ibarətdirsə, onun da modelindən biri konkret seçicidirsə, seçici, yəni hakimiyyəti, ümumiyyətlə sistemi dəyişmək istəyən iddialı şəxslərin və qrupların, partiyaların yolu o aləti bu prosesdə inandırmaqdır. Yəni demək istədiyim alət deyərkən, yəni söhbət siyasi alətdən gedir də, yəni xalqın Xalq səs verməyini səs verməsini dəyişirsə, sən bir türlü xalqı landırmalısan. Əgər sən siyasətə gəlirsənsə, yox, xalqla münasibət qurmadan bunun necəsələrini dəyişməyə fikirləşirsənsə, artıq bu sivilizasiya yolu deyil, başqa yollardır. Məsələ baxın, İqbal Ağazadə ənəsindən öz dairəsində mən bilənmə bir 15 min seçicinin səsini ala bilmişdi. Hətta Hı -hı. onlardan yazılı bir kağız almışdı ki, "Mənim səsim, seçici görən İqbal Ağazadə" deyir. Hər halda bunun hesabına oldu ki, digər dairələrdən fərqli olaraq o yəni həmin dairədə seçkini ləğv etdirə bildi. E, yəni bu ola bilsin fərdi bir misaldır, e, amma diqqətin İqbalsa bunu ancaq bir dairədə eləyə bilib. Hı -hı. Yəni ikinci bir dairədə bunun təkrarını apara bilməyib. Bunu niyə deyirəm? Çünki texniki çətinliklər var, qanunvericinin çətinliyi var, təbliğat təşviqat müddəti çox məhduddur. E, yəni bu qədər müddət ərzində seçkini seçki qutusuna gətirmək həqiqətən sanki imkansız kimidir. Amma bir şey deyim ha. də, bax bax burada məsələn bunladır ki, məsəl üçün konkret əgər İğbal ağazadan Aha. dairəsindən gedirsə, eyni hal məsəl üçün 2015-ci ildə də baş vermişdi, amma həmin dairədə nəticələr ləv olunmadı. Yəni demək istədim odur ki, bu aslıdır hakimiyyətin e, yürütdüyü siyasətdən və ya situasiyadan konfliktli situasiya necə çıxma e, qərarınınla. 2015-ci ildə ictimai rəy yüksək değildi. Həmin nəticələr hətta 2020-ci ildən daha pis idi o baxımdan ki, konkret təsdiq olunmuş ə video görüntülər yox. Məsələn, həmin seçkilərdən konkret xəbərim olmuş, iştirak etmiş bir şəxs kimi deyirəm ki, həmin 4-də də MSK-nın üzvü idim. Yəni təkcə İqbal Ağazadənin əlində məntəqənin rəsmi təsdiq etdiyi protokollar var idi, amma mərkəz seçki komissiyası onu heç bir formada diqqət almadı. Başqa yenidən sonradan dəyişdirmiş protokollara əsas götürdü. Məsələn bu seçkilərdə heç bir protokol yox idi ama ictimai görüntü var idi, bir ictimai aktivlik var idi, beynəlxalq təşriflərin müşahidəsi var idi və bunun üzərindən hakimiyyət hansı bir dairələri ləğv etmək ə, qərarı seçdi. Qabarıq dairələrdən biri də 35 olduğu üçün onu seçdi. Amma yeri gələndə hakimiyyət istəmədiyi halda onu etmədə bilər. Yəni burada təbii ki əsas faktorundan ibarətdir ki Orda cəmiyyətin iştiraki nə dərəcədədir? Seçgidə xalqın iştiraki nə dərəcədədir? Və orada seçki kampaniyası aparan tərəflər bu e, bu prosesə qarşı nə kimi tədbirlər görüb? Nə kimi bir müdafiə mexanizmləri görüb? Bu ciddi rol oynayır. Amma bütün hallarda, yəni biz cəmiyyətlə çox açıq danışmalıyıq. Seçki prosesi baş verirsə, siyasi partiyanın vəzifəsi bu seçkilərə hazırlaşmaqdır. Amma seçkiyə 2 ay qalmış yox. Əvvəlcədən bir, yəni bütün siyasi qrupların, yəni sivil yollar, hakimiyyəti dəyişmək istəyən tərəflərin elə bir mesajdır. Niyə? Çünki bilirsiniz, keçən il mart ayında Fəzail Ağamalı yeni referendumin və yeni seçkilərin siqnalını verdi və evet. digər referandum təşviqat qrupu da qurulacaq. Evet. Demək ki, hər halda kulislərdə belə bir söylənti var, belə bir niyyət var anasınından. Bədallar bu dəmir istisnasız digər partiyalar əllərini sıxtdotsun, indidən seçkiyə hazırlaşsınlar. Yo, bütün hallarda, yəni Fəzail Ağamalı bu mesajı verdi, vermədi, bütün hallarda, yəni siyasətdə iddia eliyən, siyasi prosesdə iştirak etdiyini bildirən, ə, ə, xüsusən də rəsmi bir status olan siyasi partiyanın işinin adı seççilərə hazırlaşmaqdır. Bu təqvimdə də baş verə bilər. Bu force majorda da baş verə bilər. Bu tutaq ki, hakimiyyət seçki planını dəyişə bilər, növbədən kənar seçkilərə də gedə bilər. Yəni siyasi partiyanın görə budur və insanları hazırlamaqdır, müşaddəslərini hazırlamaqdır, tutaq ki, seçki çalışanlarını hazırlamaqdır. Bəli, siyasi partiya buna elə. vətəndaşlarını hazırlamaqdır. Təəssüflər olsun ki, bizdə bununla bağlı birinci növbədə mühitlə bağlı ciddi problem var. Hı. Yəni çünki siyasi partiyanın fəaliyyəti üçün mühit olmamalı. Hətta resursları da yoxdur. Bəli, resursları yoxdur, yananı toplaya bilmir. Yəni üzvəliyi haqqı yığmaq imkanları çox 100-ü bir səviyyədədir. Ümiyyətlə siyasi fəaliyyət üçün tədbir keçitmək üçün imkanlar verilmir, repressiyayla üzbəyüzdülər. Bunlar hamısı çox ciddi faktorlardır. Amma bunun yanı sıra, yəni belə deyək də, düzdür, yəni burada bir real şərait onu diktə edir ki, siyasi partilər konkret indiki şəraitdə, yəni real müxalifət olan tərəflər survivor-lıqla məşhurdular. Bunun özü bir bu çox bir gerçəklikdir. Amma bunun yanı sıra bu təqvim baş verəcəksə, mən boykot edirəm. Mən o da boykot eləyəcəm deməklə çıxış yolald etmək olmadı. Yəni gözləmək ki, xalq nə baxsa qalxacaq, edir. inqilab eləyəcək. Bu da mümkünsüzdür. Təşəkkür edirəm. Eee, sağ ol Ana Kipay. Bu gün çalışdıq o müddətdə müəyyən məsellərə işıq yettutaq. E, hər halda suallarımız çoxdur. E, suallarımız çoxdur. Ola bilsin yenə gələn verlişləri də buna vaxt ayıraraq mən yenə gözləyirəm ki, nə vaxtsa biz o yeni o referendum və seçkilərin anonsunu alacağıq ə mən ümid edirəm ki hakimiyyətin özü şəffaf seçkinin örkənin irəliləməsi üçün ə, vacib olduğunu bir gün başa düşəcək və bizim o qeyd etdiyimiz o çatışmazlıqlar ardan götürəcək. Bu başa düşmən olmur. Fərad istəyir. Bu, bu ancaq məcbur olmalıdır. Yəni bizim məc hakimiyyətlər, yəni bizim hakimət tipli hakimiyyətlər isə məcbur olmaqla məsələni həll eləmir. Onlar yalnız üçün, məcbur olanda buna gediblər. Bəli, digər şərtlər də olmalıdır. Onlar hansı məsələ neft qiymətlərinin düşməsi bura aid eləyə bilər. Bütün faktorlar edir. məcbur eləməldik. İqtisadi, Bəli. sosial, calqi müqaviməti hamsi. Bəli, onların birisi olmasa o faktorlar işləməyəcək. Onun üçün mən də belə işim ümidə buraxmışam. <laughs> yəni başa düşərlərdi. <laughs> Təşəkkür edirəm. Yenə sözə gəldiniz. Çox sağ olun. Dəyərli izləyicilərimiz, bu gün qısaca biz 1 illik müddət ərzində adına Milli Məclis dediyimiz orqana qiymətləndirməyə çalışdıq. Təbii suallarımız çoxdur, yenə qalacaq. Yenə gözümüz həmin orqanın üstündədir qiymətləndirəcəyi tənqid dərəcəyik. Salamat qalın, gələn həftə görüşməyik.